Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Salam əziz və hörmətli müsəlmanlar. Proqramın bugünkü konusu dünyanı kurtaran şəxs haqqında olacaq. Bildiyimiz kimi əziz İslam peyğəmbəri peyğəmbərliyə seçildiyi gündən bir çox hədislər nəql etmişdir. Bu hədislərin hər biri çeşitli mövzular haqqında olub. Və Peyğəmbərimiz bu hədislərin bir neçəsində dünyanı kurtaran şəxsin haqqında bizə xəbər veribdir. Yəni, Peyğəmbərimizin bəzi hədislərinə əsasən, dünyanın sonunda, yəni axir zamanda, qiyamətə az qalmış bir zamanda Allah Teala, yücə yaradanımız Allah Teala, bir şəxsi göndərər, yəni ilahi bir öndər göndərər və o ilahi öndər dünyanı zülmlə dolduğu qədər ədalətlə doldurar, yəni zülmü yox edər və onun yerinə ədalət gətirər. Mən konuşmaq istədiyim mövzu İmam Mehdi haqqındadır, yəni dünyanı qurtaran şəxsin haqqındadır. Və istəyirəm bu proqramda bu soruya cavab verəm ki, İslamdan başqa digər dinlərdə də, yəni istər ilahi dinlər olsun, istərsə də qeyri-ilahi dinlər olsun, onların inancında belə bir şəxsa inanc varmı, əqidə varmı? Yəni bu müxtəlif dinlərdə dünyanı qurtaran bir şəxsa dair bir inanc var yoxsa yoxdur? Mən ilk öncə başlamaq istəyirəm Buda dinində. Buda dininin, yəni biz baxsaq, tarixi çox əskiyə dönür, əskiyə qayıdır, yəni əski bir dindir. Yəni tarixi çox qədim zamanlara, əski zamanlara qayıdır. Onun haqqında mən konuşmaq istəmirəm, o dinin inancıları haqqında. Sadəcə bizim konumuza aid olan İmam Mehdi haqqında istəyirəm. Onların, yəni dünyanı qurtaran bir şəxsə onların İnancı var, yoxsa istəyirəm, buna işarə edəm. Mən araşdırma yaptım və gördüm ki, bunların dinində də, yəni bir çox alimlərin araşdırmasını təbii ki, mütaliə etdim. Gördüm ki, bunların dinində də, deməli, Buda dinində 5-ci Budda adlı bir şəxsin gəlişinə inanırlar bunlar. Yəni, bunların inancıları çoxdur. Fazla inancıları var, çox sayıda. O inancılarından biri budur ki, bunlar inanırlar ki, onların 5-ci Buda adlandırdığı şəxs olaraq bir şəxs gələr və bunların dinini dünyaya hakim edər. Yəni, bunlar inanır ki, xilaskar olaraq, daha doğrusu, kurtarıcı olaraq 5-ci Buda gələr və insanları zülmdən kurtarar. Ondan sonra Hindu dinində də aynı kimi, yəni Buda dini kimi, Hindu dini də çox əski dinlərdən biridir. Daha çox Hindistanda Pakistan'a yaxın olan yerlərdə və Çin dövlətində də yəni bu dinin davamçıları var. Hər halda bunların inancına görə də deməli Avatara, 10-cu Avatara adlı bir şəxsin dünyanın qurtarıcı olaraq kimi tanıyırlar. Yəni bunlar inanırlar ki, 10-cu Avatara olaraq bir şəxs, o yəni bu isimdə bir şəxs gələr və dünyanı zülmdən qurtarar, insanları qurtarar bu ədalətsizlikdən və zülmdən. Ondan başqa da Zərduş dinində də, məsələn, dinləri bir Zərduş dinidir. O Zərduş dinində də Zərduş dininin inancılarından məhz biri ilə Şusyant adlı bir şəxsin kurtarıcı olduğuna inanırlar. Yəni, Şusyant adlı bir şəxs gələr, aynı tarzda bundan öncə dediyimiz dinlərdə olduğu kimi, bunların da inancı budur ki, bu şəxs gələr və insanları kurtarar, ədalətsizliyə son qoyar. Zülmə son qoyar. İnsanların içində, insanların içərisində, cəmiyyətin içərisində ədalətlə davranar və insanları doğru yola tərəf dəvət edər. Yahudi dinində də aynı. Yahudi dini ki, ilahi dinlərdən biridir. Yəni, Yahudi din inancılardan biri də məhz elə Maşiha adlı ya da ki, Məsih adlı bir şəxsin gəlib insanları kurtarmasına, insanları zülmdən kurtarmasına, onların
inancı bundan ibarətdir ki, Məşiha gələr və insanları zülmdən qurtarar. Xristiyan dinində də aynı tərzdə onların baxışlarına görə xristiyanların İsa əleyhissalam yenidən Allah onu dirildər və daha doğrusu insanların içərisinə göndərər və o dünyanı qurtarar zülmdən. Hər kəsi xristiyanlığa dəvət edər, toplum, dünya toplumu xristiyan olar və onun dininə tabi olar və o zülmü aradan qaldırar və insanların həyatlarında ədalət sağlayar. Və bizim dində də, yəni bayaq dediyim kimi Peyğəmbərimizdən hədis var ki, xristiyan dində olduğu kimi, yəni bizim dində də var, başqa dinlərdə olduğu kimi, bizim dində də var ki, kurtarıcı olaraq Allah bir şəxsi göndərər. Peyğəmbərimizdən bir hədis var, məşhur hədis var. Sahih Buxarıda da bu hədis var, Sahih Müslimdə də var. Peyğəmbər buyurur ki, əgər dünyanın sonuna, yəni qiyamət gününə bir gün qalmış olsa da belə, uca Allahımız o günü o qədər uzadar, o qədər o günə bərəkət verər ki, mənim nəslimdən olan bir şəxs gələr, bir kurtarıcı gələr, ismi də mənim ismimlə aynıdır. O şəxs gələr, kurtarıcı olar, insanları zülmdən kurtarar və insanların içərisində, insanların həyatında ədaləti çoxaldar. Zülmü kökünü kəsər zülmün və ədaləti sağlayar insanların içərisində və insanları düzgün yola, düzgün dinə davət edər və hidayət olmalarına vəsilə olar. Quran-ı Kərimdə də təbii ki, biz baxsaq, bəzi ayələr işarətən də olsa, Yücə Allahımız bizə bunu işarə olaraq, mesaj olaraq bizə ilətib bunu ki, yəni dünyanın sonu mömin insanların ixtiyarında olar. Mömin insanların əlinə keçər sonunda. Uca Allahımız Nur surəsinin 55-ci ayəsində buyurur ki, zülm olmuş mən ayətin məalini deyirəm, mənasını deyirəm. O insanlar ki, zülmə məruz qalmışlar, o insanlar ki, onlara qarşı haqsızlıq olub, Allah, Yücə Allahımız həmən şəxsləri yerində sonunda onları dünyanın rəhbərliyini onların ixtiyarına bıraxar. Yəni, dünyaya onlar rəhbərlik edər. Yəni, sonunda dünya onların ixtiyarında olar və onlar insanları, yəni ayətin təfsiri budur, onlar insanları, insanlar üçün öndər olarlar. Alimlərimiz bu ayəni, Əhl-Beyt alimləri təfsir edərkən buyururlar ki, bu ayə də sonuncu, deməli, dünyanın kurtarıcısı olan, sonuncu kurtarıcısı olan haqqındadır. Yəni, təfsiri, bu ayənin bir təfsiri onun haqqındadır. Yəni, Yücə Allahımız qiyamata az qalmış bir zamanda öz tərəfindən bir kurtarıcı göndərər. O kurtarıcı Peyğəmbərin nəslindən olar və bizim inandığımız İmam Məhdi əleyhissalamdır. Bu dediyim kurtarıcı İslam məzhəblərinin hər biri buna inanır. Yəni, hər biri. Elə bir İslam məzhəbi yoxdur ki, bu kurtarıcı haqqının şübhəsi olsun. Sadəcə olaraq, bəzi məzhəblərdə bu kurtarıcının hələ dünyaya gəlməməsi haqqında qanaatına gəliblər. Yəni, deyirlər ki, hələ bu kurtarıcı yoxdur dünyada. Amma Əhl-Beyt alimlərinin və Əhl-Beyt məzhəbinin inancına əsasən kurtarıcı var, hal-hazırda sağdır, yaşayır və 12-ci imam olaraq bunu biz tanıyırıq və Hz. Peyğəmbərimizin, İmam Əlinin nəslində olan bir şəxsdir. Yəni, ola bilsin, soru sorarlar insandan ki, şübhə yaradılar ki, nasıl ola bilər, 1000 ildən fazladır bu şəxs, diridir, sağdır bu, nasıl yəni, diri qala bilər? Buna Quran-ı Kərimin elə özündən biz cavab verə bilərik ki, nasıl ki, Yücə Allahımız Adəm əleyhissalam yaratdı, ona uzun ömür verdi, nasıl ki, Yücə Allahımız Hz. Nuh əleyhissalam yaratdı ona, 1000 sənədən çox ona ömür verdi. 950 sənə ən azı Hz. Nuh əleyhissalam peyğəmbərlik görəvini yapdı. Amma ömrü 1000 ildən çox oldu. Ya da ki, kəhf sahibləri onu kimi və başqa-başqa misallar vurmaq olar. Yəni, yücə yaradanımız bir şeyi iradə etsə, istəsə, ona, yəni heç kim ona qarşı çıxa bilməz. Bir şəxsə Allah uzun ömür vermək istəsə, onu verər və heç kim Allahın qarşısında ona mani ola bilməz. Allah həpimizə yardım olsun ki, o xilaskarın
həqiqi davamçılarından olmuş olaq. Vəssalamu aleykum və rahmatullah və barakatuhu.